Mənzil İnşaatı Dövlət Agentliyinin satışa çıxardığı mənzillərlə bağlı bir müddət əvvəl idi xoşagəlməz xəbərlər yayılırdı. Bəli, araşdırma aparılıb və faktlar öz təsdiqini tapıb. Dövlət Təhlükəsizlik Xidməti bir neçə nəfəri məsuliyyətə də cəlb edib. Məlum olub ki, MİDA'nın növbəti layihəsi Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsində 442 mənzilin martın 30-unda güzəşlə satış prosesini yerinə yetirilərkən kənardan Elçin Məmmədov, Ruslan Hacıyev, Firudin Hüseynov, Yunis Lətifzadə, Tərlan Abdullayev, Cavid Məmmədov və digərləri ilə əlbir olaraq xüsusi kompüter proqram təminatlarından yararlanmaqla güzəşli mənzil informasiya sisteminə giriş əldə ediblər. Həmin şəxslərlə bağlı araşdırmalar davam edir.